Bismillah. Ən güclü instinkti olan bürc kimdir? Əqrəb, instinkt kralı. İnsanların demədiyini hiss edir, təhlükəni qabaqcadan sezə bilir. Yalanı, xəyanəti, gizli niyyəti dərhal tutur. Hərəkətləri məntiqdən çox daxili hisslərə əsaslanır. Balıq, gizli instinkt. Enerjini oxuyur, hisslərlə yaşayır. Niyə belə hiss etdim deyə sonra haqlı çıxdığı olur, çox olur. Ruhani və emosional instinkti çox güclüdür. Şir, lider instinkti, insanları yönləndirmək, fürsəti tutmaq instinkti var. Risk zamanı doğru anda hərəkət edir. Xüsusən güc və nüfuz məsələlərində. Oğlaq, sağ qalma instinkti, təhlükəni sakitcə sezib plan qurur. Uzun müddətli düşüncə instinkti çox güclüdür. Pul və karyerada hiss və strategiya birlikdə işləyir. Nəticə, ən güclü instinkt əqrəb, amma ən dərin hiss edən balıq, ən strateji instinkt oğlaq sayılır.